Beynəlxalq hüquq çərçivəsində tanınan ərazilərimizə Azərbaycanlıların buraxılmaması beynəlxalq hüququn kobud şəkildə pozulmasıdır. Halbuki Azərbaycan vətəndaşları öz torpaqlarında öz hüquqlarını tələb edirlər. Xarici ekspertlər son günlər Laçın yolundakı etirazlarla bağlı danışarkən belə fikirlər səsləndiriblər. İllərdir Qara Qabağ yerlə yeksan etdikləri, əsər alamət qoymadıkları azmış kimi olan-qalan təbii sərvətlərimizi də təbən etdilər. 30 il boyu qızıl yataqlarımızdan gələn gəlirləri sovurmağa hələ davam edəcəyini düşünər. Ermənlər bir gün bütün bunlara son veriləcəyini bilməli idi. Odur ki, çox çəkmədi. Bu gün yüzlərlə Azərbaycanlı fəal bir amala xidmət edərək, bir ağızdan şüarlar səsləndirərək qanunsuz istismara son qoyulmasını tələb edir. Azərbaycan iqtisaiyyatının nümayəndələri bu etirazla bir daha dünyanın diqqətini Qarabağ'a yönəldə bildi. The illegal exploitation of the natural resources need to be stopped. Təbii sərvətlərin qanunsuz istismarına son qoyulmalıdır. Azərbaycan öz ərazilərində təbii resurslarla bağlı monitorinqlər aparmalıdır. Ermənin qanunsuz silahlı birləşmələrinin Laçın yolundan su istifadə halları, mina basdırmaları, Cənub Qafqazda təhdid yaradır. Eyni zamanda beynəlxalq qanuna ziddir. Ermənistan illərdir Qarabağda apardığı qanunsuz iqtisadi fəaliyyət üçün məsuliyyət daşımalıdır. Buna baxmayaraq Ermənistan illərdir bu məsuliyyətdən hər vəchlə yayınıb və buna bəzi ölkələr və beynəlxalq təşkilatlar da şərait yaradıb. Biz isə bir sual düşündürür. Digər ölkə nümayəndələri, xüsusilə təşkilat rəhbərləri necə deyirlər? Əlini qolunu sallaya-sallaya Qarabağa qanunsuz buraxıldığı halda Vətəndaşlarımız öz qanuni torpaqlarımıza niyə buraxılmır? Признано международным сообществом как часть этого государства. Azərbaycanın beynəlxalq hüquq çərçivəsində tanınan ərazilərinə azərbaycanlıların buraxılmaması və təbii sərvətlərin talanması hansı qanunda yazılıb? Ekofəalların monitorinq məqsədi ilə o ərazilərə buraxılmaması həm də insan hüquqlarının pozulması deməkdir. Ekdililiklə təbii sərvətlərin talanmasını, ekoloji terroru pisləyən xarici ekspertlər Qarabağdakı qanunsuz erməni tör-töküntülərinin tezliyiylə o ərazilərdən çıxarılacaq yığını bildirir. Ülkerəliyeva, Şəlaləğa Şirinova, A TV xəbər.